Salam aleyküm dəyərli izləyicilər. Elostar kombisi. Bir Esenjoro kombi Merkaz. İçi təmiz mis. Deməli quraşdırıldı, peridelka olunmuşdu. Deməli 2 ədəd kombi. Camaatı artıq yorub. Camaat yəni Merkaza deməli yönəlir. Yəni bax belə kombi. Quraşdırıldı səliqəli şəkildə. Kombi set vasitəsilə. Bu Ariston ləğv olunacaq. Burada ventilləri bağlıdır. Ariston ləğv olunacaq. Merkaza pusk verildi, işləyir artıq. Fazla sistemi. Yəni, bu formada. Peridelka olunub. Hə, daha nətərdir? Bu yaxşı siləndir, o pislər də bilirsən. O, indi yavaş yavaş da yavaş. İndi hələ indi pusk olunub yəni. Hamısının havasını çıxardacağıq. Demək bu İnşallah. Aysan Və yəni bu kombi mütləq quraşdırılanda sistem bay yuyulmalı idi. Görsən yuduq elədik. yudumuş ha. Hə, yox, yuyulmalıdır. Çünki niyə görə? Çünki yumason onun nasosu güclüdür, yəni Grundfos firmasıdır. Birbaşa Danimarka istehsalıdır. Ən güclü nasos yəni istehsalçısıdır Grundfos. Hə, o bütün zirzibili təzədən yığacaqdı kombinin içinə. O mütləq yuyulmalı idi. Ona görə yuduq, quraşdırdıq, pusk da verdik. Hə, diqqətinizə görə də çox sağ olun.